للساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرزك توعة وتمتعه فيها طويلا وحبلنا لنا رأفته ورحمته ودعاءه وخيره عزيز ودير لي زهرة بيز لا بيردها سزلرى خوش كردوش اللهم رحمة برجتي زنزوس بيردها سزلري زهرة بيكران İmam Mahdi kimdir programından xoş gördük. Allah adına verək izzin cəlalına. Allahın sonuncu həzrəti İmam Zamanın zuhurunun təcəlil eləsin inşallah və o həzrətin zuhur eləməsi ilə bütün onun məhəbbəti ilə onun intizarında olan şəxslərin qəlblərinin aran və sevindirsin. Əziz və dəyərli izləyicilərimiz uskumun nəfsü bi təqwəllah ilçi olaraq Allahın bizdən tələ verilədiyi və ibadətlərin qəbul olmaq şərti və Əhləbeytəyhissəlamun razı olma ündə şərtlərindən biri təqvalı olmaqdır. Sizi və özümü ilahi təqvaya dəvət edirəm. Əgẹgetən də təqva ki Allah Qurani Kərimdə buyurur ki: "İnnəmə innə akramakum indəllahi atqakum". Sizin Allah yanınızda ən dəyərləriniz təqvalı olanlarınızdır. İnsan dünya malı ilə, var dövlətlə, geyimlə, maşınla, evlə, bu, bu işler bəli dünya ziynetleridir. Ama Allah'ın karşısında, Allah'ın yanında en değerli olan insan təqvalı olandır. Ola bilər insanın varı dövləti pulu olmasın. Ama Allah yanında onun məqamı üstün olsun. Şe peyğəmbər sallallahu alayhi kiyamət günündən danışarkən ki insanları səkindirir və insanlara tövsiyə eləyir ki gözəl əməl sahibləri olun və bir gün tezliklə qiyamət günü sizə yaxınlaşacaq. Yahya ibn Aqil və ya Uqeyl ki belə buyurur ki Həzrət Əli (r.a.) buyurdu ki inna makhafum alaykum isnatayn sizə ey insanlar iki şeyə görə qorxuram. Birincisi budur ki, ittiba ul-hava öz huvay-i nəfsə tabe olmaqdan e, qorxuram ki, Qurani-Kərimdə huvay-i nəfsinə tabe olub hidayət edici bir imamə, həccətə tabe olmadan yol gedən şəxsləri ən zəlalətdə olan şəxslər adlandırır ki, Qəssə surəsinin 51-ci ayəsində və طولül əməl çox arzular ikinci budur ki çox uzun uzadı arzular eləməkdən qorxuram niyə çünki amma itibaul hava fəyəsuddu an-hakk havai nəfsə təbəulnəs insanı haqq yoldan düz yoldan Allahın razı qaldığı işdən uzaqlaşdırar amma طولül əməl fəyən sələ axirə fəyən sələ axirə amma çox uzun uzadı arzular eləmək insana axirəti unutdurar ki, elə biləcək əbədi yaşayacaq. Hz. Peyğəmbər buyurur ki, üzr istəyirəm. Ən Mansur ibn Əbi Yahya İmam Sadiq əleyhissalam nəql eləyir və İmam Sadiq əleyhissalam da Hz. Peyğəmbərdən nəql eləyir ki, Səhədə Rasulullah əl-Mənə. Peyğəmbər bir gün min barat sıxdı fataghyarat waznata waltama alawnah şey peyğəmbərin iki xətti yəni yanaqları e, dəyişdi və rəngi tamamilə aradan getdi və rəngi başqa sürətdə dəyişdi. Summa aghbala alannas biwasi şey peyğəmbərin e, yanaqları qızardı və rəngi dəyişdi və insanlara üz tutdu Və belə dedi ki ya məaşərə nəsimi ey mərmannan inni innamu bu'stü ana və sâka hatay mən və qiyamət iki barmağın ki kusum ma zammə səbâbətən ki iki barmağın işarə şahadat barmağım üç barmağım bir-birinə sıxdı dedi mənlə mən bəsə dolunmuşam allah tərəfindən göndərilmişəm mənlə قیامت این برماغ با دو برماغ بزرگ دارد. ما همه چیزی در اینجا نیستیم. پس یا معشر المسلمان، ای مسلمان، این افضل هدا، حدا محمد. اکنون هدایت افضل بود، در طول دارید. محمد صلی اللہ علیه و آله و سلم و اهل بیت هدایت بود. Muhammad, yani onların yolu ilə, onların ardınca getməkdir. Wa xeyrül hadis kitabında və şerrül əmur muhtəsatiha. Ən gözəl hadis Allahın kitabıdır. Allahın kitabından danışasan və peyğəmbər və onun əhl-i beytinin yolu ilə gedəsən. Çünki peyğəmbər bizim aramızda iki böyük ağır əmanət qoyub ki, bunlar heç vaxt bir-birindən ayrılmaz. Və şerrü'l-umur ən pis işdə muhtesasatıha Allahın kitabının yeniliyi bu mənada ki, yəni dində olmayan mühtəsaddan məqsəd ki e, o şey üçün la ilaha illahü fil din dində olmayan şeyləri dinə gətirib və peyğəmbərdən sonra onları dinə yapışdırıb və peyğəmbərin adına yapışdırmaq deməkdir. Ən pis iş yəni bidəətdir. Çünki ən gözəl iş Peyğəmbər və onun nəhribeytinin arxası ilə gedib Allahın dinin, kitabın olar daha doğru və dəqiq surətdə bizə çatdırıb olar. Həzreti Peyğəmbər sallallahu alayhi və alihi və səlləm buyurur ki, ey insanlar, ana və saətə haitei. Mən və qiyamət bu iki barmağımıza barmağa bənzəyir ki, tez gələcək. Allah Qurani-Kərimdə buyurur ki: İnnamal ilmuha indallah, onun elmi qiyamətin elmi Allahın yanındadır. La yuc'ali halye vaqtiha indahuwa ki onun vaxtını yalnız Allah bilir. Lat'atikum illa baghdatan. Sizə nə də baghdatan, yəni mufaciatən, tez gözləmədiyiniz halda o qiyamət baş verə bilər. Həminsinin İmam Zaman əcərləllah taala fərzəcəhü şərəfin zuhuru haqqında ki zuhuru nə vaxt olacaq? Hz. Peyğəmbər buyurur ki la təhdilkum illə la yahdikum illə haqqatan ki mufacizətan e, bir anda göz qırpımında da belə onun zuhuru baş verə bilər. Əziz Peyğəmbər sallallahu alayhi ve sellem biz üçün gözəl örnəkdir. Qurani-Kərim deyir ki siz üçün gözəl örnək və gözəl axlaq onda var insan əgər dünya və axirət xoşbəxtliyini əldə etmək istəyirsə gərək peyğəmbərə baxaq və peyğəmbərin bizə nümunə olaraq qoyub getdiyi əhləbeytəleyhissalama baxaq. Sufyan Suri ki İmam Sadiq əleyhissalamu yannə daxil olur və belə buyurur ki avsini, Ey ibnə Rasulullah, au seni ey peyğəmbərin övladım, mənə vəsiyyət elə, mənə tövsiyə elə, mən necə yaşayım? Fə qala li: "Yusufna, la mürübatan lilkazib. E, Yalançı olma. Yalançı olan şəxsin dəyəri, qıyməti, mürəffəti olmaz. Wala akhun lilmuluk, wala rahatan lilhasud. Həsəd paxl insanan rahatçılığı olmaz." Ee İmam Sadiq alayhissalamə, e, Sufyanı Sauri deyir ki: "Yəbnə Rasulullah, mənə daha çox e, vasiyyət elə tövsiyə elə İmam Əli (əleyhissalam) buyurur ki: "Yəbne Rasulullah, zidni ey peyğəmbər oğula, daha artır mənə tövsiyə elə." İmam Sadiq (əleyhissalam) buyurur ki: "Yusufyan, siq siq billah takun mu'minan. Allaha güvənəyi, bağlılığı artır, mömin olarsan, Allahın istədiyi kimi bəndə olarsan, و ارز بما قسم الله لك تكون غنیان الله ان سنه بؤلدی گؤندردی هر بیر روسیه راضی اول کی نه اولسن تكن غنیان سن غنی وارلو اولارسن و احسن مجاوره تمن جاور تكن مسلمن قومшу کی او شخصلئن کی قونشولوق ایلیرسن یoldaşlıق اریرسن اونلان گؤزل یoldaşlıق اله و احسن مجاوره تمن جاور تپ Gözəl yoldaşma ilə qonşuluq elə ki, təkunu müsəlləmən sən amanda olarsan. Və la <laughs> təshibil facer feyuallimuka min fujuri. Facer şəxsinə dostluq eləmə, yaxınlıq eləmə ki, onun pis əməli, fujuru, elədiyi pis işlər sənə də keçər və sənə o pis işlərindən öyrədə. La sha'ver <laughs> fi amrika allazina yakhshuna Allah azza va jalla. Dostluq elə Yoldaşlar elə o şəxslərlə ki, onlar sənə nədir? Yaxşı işlər ödəcəklər və onlar yaxşaunəlla, Allahdan ürxünlə. Qultu ya ibnə Rasulullah, zidnə. E, Sufyan deyir ki, Sufyan es-Sauri deyir ki, mən İmam Sadiqə dedim ki, daha çox mənə tövsiyə elə, gözəl sözlərindən de gör nə Rasulullah. İmam alayhissalam buyurdu ki, ya Sufyan, mən arada izzən bila əşirətə və qinən bila malin kim əgər izzət və cəlal istəyirsə əşirəsiz, yəni tayfasız, qohum qrabasız, yəni tək surətdə Allahdan böyük izzət və cəral istəyirsə və qinən bila mal mal dövlətsiz varlı olmaq istəyirsə və heybə bila sultanın başçı sultan olmadan sərkərdə olmadan heybət istəyirsə ki heybət başçalara xüsusən çox vaxt aid olan bir şeydir. Fəryan təqil minzillə məqsiyətillə ilə izzə taəti. Allahı günah eləməkdən çəkilsin, Allahı ibadət eləməyə başlasın, məşğul olsun. Əgər insan varlı olmaq istəyirsə, izzət sahib olmaq istəyirsə, heybət sahibi olmaq istəyirsə, gözəl yaşamaq istəyirsə, İmam Əli (s.ə.) buyurur ki, gərək Allahı günah eləməsin, Allahı qorxu çıxmaqdan çəkinsin və Allaha itaat etməklə məşğul olsun. Faqunt liya ya ibnə Rasulullah ziddini. Fə qala li Sufyan əmrən valide alayhi salam beslasin və nehan anslas. Sufyan əsur deyir mən imam Sadəqə Əleyhissalamə demişdi ibnə Rasulullah mənə daha çox vəsiyyət elə tövsiyə elə. Və imam Əleyhissalam buyurdu ki ya asıtan atam mənə üç şey qadağan elib və üçə şey əmr eləyib və deyib ki ya bunu mən yeshib yeshib sahibə su laislam kim pis əxlaq sahibi ilə dostluq edərsə amanda qalmaz çünki onunla dostluq edəsə o pis işlə məşğul olanda bunu da ittiham edəcəklər Qurani-Kərimdə Allah pis dostların haqqında danışarkən Yəni ki, qiyamət günündə aləxillə yəvmə izm bəzuhum li bəzən aduv illəl muttəqīn. Qiyamət günündə bəzi qardaşlar, bəzi dostlar, o dostlar ki, dünya həyatında pis işlər, içki içməklə, günah eləməklə məşğul olublar və bir-birindən dost olublar, onlar qiyamət günündə bir-birinə düşmən olacaqlar. Əl-Əxillə yolmə izim bə'zuhum li bə'zin əduvun illə l-muttaqin. Təqvalılardan başqa Allah Qurani-Kərimdə dəfələrlə insanı təqva olmağa çağırır. Təqvalılardan başqa, təqvalılar bu dünyada Allaha xatir dost idilər, qardaş idilər və qiyamət günündə Allaha xatir dost və qardaş olub və cənnətdə də birlikdə olacaqlar. Ya veilata laytani lam attakhiz filanan khalilan laqad azallani an azkar ba'da yajza'ani. Şu Kur'an-ı Kerim'de Allah buyurur ki dünyada bu bəzələri bir-birinə qardaş idilər, bir dost idilər, pisəmən sahibi idilər. Onlar qiyamət günündə deyəcəklər ki: "Ya veilata laytani lam attakhiz filanan khalilan. Ey kaş mən falan şəxsi dost tutmadım. Niyə dost tutmazdım? Ləqad əzəllə lənəəniz zikr bədi istəənə. Allahın Quranından, dinindən, zikrindən məni azdırdı. Çünki Quran zikr açıq-aşkər açıq mənə gəlmişdi, amma o dostum imçam vermədi ki, mən Allah'a itaat edirəm, Allah'a ibadət edirəm bu zikrlə, o Quranla məşğul olan. Əzizlər, peyğəmbər və əhləbeytdən gözəl nümunə yoxdur bu dünyada. İnsan əgər dost tapmaq istəyirsə özünə gərək Peyğəmbər əhli-beytinin məhəbbəti ilə yaşayan şəxslər kimi nədir? Özünə dost tuta. İmam Sadiq əleyhissalam, İmam Baqir əleyhissalam, üzr istəyirəm. İmam Baqir əleyhissalam, İmam Sadiq əleyhissalam buyurur ki: "Ya bunəy, men yeshib sahibəsu la yuslam." İmam Sadiq alayihissalam Sufyan as-Suriya deyir ki, atam mənə buyurdu ki, ey mənim oğlum, kim pis əməl sahibi ilə dostluq eləyərsə amanda qalmaz. Wa man yadkhul madkhal as-su yutham. Kim pis yerlərə daxil olarsa, möminə, təqvalıya, Allah bəndəsinə layiq olmayan yerlərə daxil olarsa, madkhal as-su pis olan məkanlara daxil olarsa, üstə həm ittiham olunur. Bu mənada ki, hətta pis əməl sahibi olmasa da belə ora daxil olduğuna görə e, o da ittiham olar. Və mən layəm li kisanehu yəndəm. Kim öz dilin qorumasa, həqiqətən də insan e, qiyamət günündə sorğu-sualundan üzvlərindən biridənə də dilidir. Həqiqətən o dillə insan necə danışıb, necə sözlər deyib dostu ilə, qonşusu ilə necə danışıb belə. Və mən la yəm li lisana, kim öz dilin qormasa yəni də peşman olar. Summa an şebeni və qala alayihissalam. İmam Sadiq alayihissalam buyurur ki, atam mənə bir şeir oxudu və mənə dedi ki, awid lisanaka qawla l-khayr tuhazzu bihi. Dili, ey mənim oğlum, dili gözəl sözlər deməyə e, öyrəcəktir. Tuhazzu bihi ki O gözəl sözlərlə, o dilin yaxşı danışması ilə sən həzz alarsan, rahat oturursan. İnə lisanə liməəvvedətiət. Dilə görnə öyrəşərsə, elə onunla da gedəcək. Əgər gözəl sözlər danışmağa öyrəşərsə, onunla davam eləyəcək. Pis işlər danışmağa öyrəşərsə, onunla da davam eləyəcək. Muqqil bitəgazi masənəntəlah fil xeyr və şerr fənzur kayfətə. Sənin qabağında bir dənə xeyir var, bir dənə şər var. Pis işlər var və yaxşı işlər var və sən onlarla necə öyrəşirsənsə, o cür özünü öyrəşdirir. Ya pis işə getməlisən, ya da yaxşı işə davam etməlisən. Əziz və dəyərli izləyicilərimiz, Allah bizi dünya və axirətdə ilahi hüdudzadlardan, Əhl-evbeytəyhimiz salamdan ayırıb salmasın. Tefsir-u Kumme'da bir ayənin təfsirində ayə bundan ibarətdir ki, İbrahim surəsi 5-ci ayə ayənin təvilinə mənasına baxanda burada Allahın sonuncu höccəti İmam Zaman əcərləhu tələ vələcə bu şərifə işarə və vələqad ərsalna musa bi ayatinə an akhrij qawmak minə zulumat ilə nnur biz Ee, Musa'nı öz qovumuna göndərdik öz nişanələrimizlə, ayələrimizlə ki, nədir? Öz qovumu zülmətdən nura dəvət elə və zekiruhum bi ayyamillah ki, öz qovumu Allahın günlərini xatırlat. Əzizlər, Allahın günlərindən məqsəd nədir? Əl ayyamu salasatun. Ayyamullah salasatun. Riwayetlərdə var ki, Allahın günləri ki, Allah Musa peygambərə deyir ki öz qovma Allahın günlərini xatırlat ki o günlərdə Allah onlara sorğu-sual eləyəcək. O əyyamullah salasa. Allahın günləri 3 tənədir. Ye umurlu qaim salavatun va alay. Ki birincisi Hz. Qaimin Allahın sonuncu höccətinin zühr elədiyi gündür və bütün peyğəmbərlər onun vədəsin, onun zühr eləyəcəyi zəadasən verməyə gəlmişlər və həzət peyğəmbər də həzət Ali də və İmam Həsən, İmam Hüsnə Əleyhissəlam də və İmam Zamanəyə qədər bütün imamlar onun zuhuru haqqında, qeybə çəkilməsi haqqında danışıqlar. 1-ci gün ki Allahın günah adlanır İmam Zamanın zuhur elədiyi gündür. Niyə? Çünki li-yus herəhvaləddinü kullih vəlâu karihal kâfirun. Allah həmin günündə öz dininin bütün məşəriklər və arz və məvarilər bir gün şərqdən məğribə öz dinini yayacaq və öz dinini kamilləşdirəcək və o da imam zamanın vasitəsi ilə olacaq. Hətta Mufəzzəl ibn Ömər imam Sadiq əleyhissalamdan soruşur ki, "Əyühsir əhvalə dinin külli, Allah öz dinin tam şəkildə insanlara zahir eləyəcək, bəs peyğəmbər bu dini tam şəkildə insanlara zahir eləməmişdimi?" İmam Şerif Əgani İslam vurur ki, xeyr, əgər peyğəmbər Allahın dinin bütün şəkildə dünyaya çatdıra bilseydi, tam şəkildə onu izhar eləyə bilseydi, bu günkü gündə Yahudi, Xristiyan, Mecusi və digər firqələrdən İslamdan başqa dinlərdə olan şəxslər olmazdı. Bu ayə Allahın sonuncu höccəti haqqında nazil olub ki, Allah onun vasitəsi ilə bütün dünyaya öz dininin Ya zəhəttə rivayet var ki e, Allahın sonuncu həccəti zuhur ediyən zaman yer üzündə hamı Allah'a ibadət eləyəcək. Allahdan başqasına ibadət edən bir nəfər belə tapılmayacaq. Allahın günlərindən məqsəd birinci həzət İmam zamanı zuhur elədiyi gündür. Vo yomul maut ölüm günüdür. İnsan öldüyü gün həqiqətən də o ilk qəbrə qoyulduğu gün ki insandan sorğu sual olunur əməllərinin cavabı e, qəbr əzabı mələklərin gəlməsi bu da Allahın günlərindəndir və yomul qiyamə və biri də qiyamət günü ki qiyamət günü ən böyük gündür və insanların Allah qarşısında öz əməllərinin xeyr və şər mükafatını aldıqları gündür Allahan verə izzet cəlalına bizi bu üç günde öz e, razılığından ayrı salmasın. Həqiqətən də ki, Allah'ın əgər hüccəti ki, la təxlu zamanın min hüccə, heç bir zaman hüccətsiz olmaz, əgər hüccət olmasa, yer üzeri bir an belə qalmaz, Allah'ın razılığı ilahi hüccətin razılığıdır, yani imamın razılığıdır. Ve günkü gündə Allahın sonuncu həccəti İmam Zaman əccələhə və təala fərəcəhu şərif mövcuddur və bizi də Allah onun xalis şiələrindən qərar versin. İmam Sadiq əleyhissalam buyurur ki: İnna narcuma yercunnas. İnsanlar nə ümid eləyirsə, nə istəyirsə biz də onu istəyirik. Və inna narc ləv lem yekun minə dunya illə yawmun vahid sayatul zalikəl yawm hattə yekunu ma tarcu hazbil u. biz ümid edirik, istəyirik ki Allah'dan əgər dünyanın sonuna bir gün qalsa belə, Allah o günü o kadar uzatsın ki, Allah'ın xilaskarı ki bütün mezheplerin əqidəsi budur ki, dünya belə bitmeyecek. sonunda bir dənə gelecek. o xilaskar da bizim əqidəmiz. Esasen Allah'ın 13-cü hücəti imam zamandır. Allah'tan istəyirik ki, bir gün qalsa belə, Allah o günü o kadar uzatsın ki, Hətta bu ümmətin, bu insanların ümid elədiy, istədiyi şeyi baş tutsun. O da nədir? Sonuncu hədisin xilaskarın gəlməsidir. Wa qabl zalik fitnetun, şerr fitne. Ki, Əhmədəleyhissalam bu, bu zuhurdan qabaq elə bir fitnə olacaq ki, özdə ən şər fitnədir. Yumsiru'r rajul mu'minan ve yusbihu kafiran. Çi? Gecə bəndə müəmin yatacaq və halda gözün açılır. En müsibetlisi budur. Allah'ın and ve izzeti ayrı salması. İzlediğiniz ve izlediğiniz. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu. آدن ابل فز دت دوادی مریض عشق تربت شفا دی جزل مزارن جر نبا سفا دی فدا اولم سن تجدیل وره